Salam əziz tamaşaçılar. Bu bizim sürümüzdür, satılır. Bu heyvanların 43 dənəsi hal-hazırda doğub. Yəni doğanlar burun içində deyil, başqa otlayırlar. Yəni burdakılar da bax belə hamısı yetikdir. Yəni real alan olsa, inşallah Allahın köməkliyi ilə, Allahın izni ilə heyvanları satma fikrim var. Yani bunun içinde 1, 2, 3 doğana kadar çoxdu. Bunun içinde 4'e giden heyvan azdı. Yani 10 den olar, 20 den olar, onu yalan diyerim. Yani belədir. Keçen illerim 100 dene birinci qarına quzu qırxıb qatmışam. Şişəkdində o şişəklər doğur. Hal-hazırda onun o şişəklərin elə 4-ü doğub. 2-siz. Yerdə qalanı da yalxı doğub. İndi bu heyvanlar ən azından çoxsu yetikdir. Bax çoxsu. Bax çoxsu belənsi yetiklərdir. Gördüyünüz heyvanlar super heyvanlar. Yani 500 heyvandır burada. 500 heyvan hamısı birlikdə satıla da bilər. İçindən yaxşı qardaşlar gəlib seçə də bilər. Yani problem yoxdur. Bax hamısı da belə yetikdir bax. Bax bu heyvanlar kimi yetikdirlər. Bax görürsüz. Heyvanları görürsüz. Bax bunlar yetik. Real alıcı olsa yıxsın inşallah bizi. Söhbət eləyək, verin bu heyvanları onlara. Bir illərimdə 80 dənə bax bax 80 dənə bu şeylər qatmışam bura 80 dənə. Bax görürsüz. Bax belə yetiklərdir. Bax gedin heyvanlar yetiklərdir bax.